Bakıda yaşayır. O da başladı onu çatdırmağı sizlərdən istədi məndən. Allah rəhmət eləsin şəhidlərimizə. İzləsəniz də mən burada yer alar şeyin səsləndirmək istəyirəm. Dertlerimi bircə bircə çoxaltdı. Alıb sənli günlərimi əlimdən, məni sənsizliyin oduna attı. Dinərmi gözümün yaşları indi, baxışım hər yanda axtarır səni. Vətən sevgisinin acı dəhşəti bala həsrəti ilə yandırdı məni. Balamın balası əmanət qaldı. Doymadı balaya, köçdü cənnətə. Mən necə qoruyum, necə baxım ki, evimdə dolaşım bu əmanətə. Deməzmi atamı istəyirəm mən, o körpə gözləri ağlamaz mı heç? Qaytar ver balamı, gəlsin evinə. Razıyam, sən mənim öz canımdan keç. Qayıtsın şəhidim, dönsün evinə. Elvinin evində çırağa dönsün. Qoymaram bir daha ayrılıq ola. Qoymaram balamın çırağı sönsün. Qoymaram bir daha ayrılıq ola. Qoymaram balamın çırağı sönsün. Allah rəhmət eləsin şəhidimizə. Allah bütün şəhid ailələrinə səbir versin. Dəhlizində erməni
Erməniyle qabaq-qabağa döyüşdürüyüm. Komandirəm Erməndaki yoldaşları deyir ki, Ermin orada nətər döyüşdür. Ramin özü... Onun komandiri Ramin burada yoktu. Ramin'in yoldaşı buradaydı. Ermin'in komandiri olup, onun için ki, Ermin benim yüreğimdi, yüreğim. O serras atışıyla değil. Ermin'in bu hedeflerini yine susturuldu ki, hiç olmuyor. Bir tane arzum var. Deyirəm, Allah Teala bize yürek, meylek, cesaret versin ki, bundan sonra bizim uşaqlarımız elə böyüdüyüz, köklənirlər. Köklərindən düşmənə nifrət hissiyle böyüsünlər ki, gələcəkdə torbalarımıza heç kim əyək basa bilməsin. Allah Teala bizimlə rəhmət edəsin. Gələn analara baş sağlığı verirəm. Analar, sizə qurban olun. Sizin babalarınız şəhid olub. Allah, onlar həmişə yaşayacaq. İstəmirəm, çox danışım, sizin vaxtınız çox az. Amma bilirəm ki, sizin gəlirəyiniz məni kimi ağlayır. Ağlamayın. Başınızı dik tutun, həmişə. Allah Teala hamısını öldürməyə edəsin. Çox sağ olun. Kitablar, xatirədir. Bayaq texnikin asansılığına görə filmi göstərə bilmədim. Filmin